Ramazan ayının 11. gününün duası. Bismillahirrahmanirrahim. Allahumma habbib ilayya fihi al-ihsan wa karrih ilayya fihi al-fusuq wal-isyan wa harrim alayya fihi al-sakhat wal-niran بعونك يا غياث المستغيثين برحمتك يا أرحم الراحمين. İlahi, bugün mənə yaxşı əməlləri sevdir. Məndə günah və əxlaqsızlığa qarşı nifrət oyad. Mənə qəzəb və cəhənnəm ateşini haram et. Öz yardımına xatir, ey pənahsızların ən ulu pənahı.